Gömrük hospitalın qarşısı gəlirsən, maşınlar hamısı saxlayıb. Znak da bax burada, bax beləsinə, ağacın arxasında gizlənib. Təmizləməyiblər ki, insanlar dayanma durma işarəsini görməsin. Gəlib maşınları saxlayan kimi cərimə yazırlar. Heç bir znak görsəmdir. Burada znakı tapmaqdan ötəri, burdan çıxmalısan ağaca, baxmalısan ki, burada znak gizlənib. Bax, bu qardaş da gəldi burada, dayanmaq istəyirdi. Dedim ki, qardaş, dayanmayın. Bax, bu hal-hazırda, görsətmirəm qardaşı. Bu qardaş da dayanmaq istəyirdi. Dedim, qardaş, dayanmayın, cərimələnəsiniz. O da bilirdiniz, qardaş, burada saxlamaq olar. Bilmirdi. Ona görə burada saxlamayın. Cərimə yazacaqlar, sürün gedin. Bax, qardaş da saxlamaq istəyirdi. Dedim, saxlamayın, nömrəsində görsətməyim, qoy geçsin. Hal-hazırda dayanma duruma nişanı görsənmir. Bax burada görsənmir. Bax bu gördüyünüz maşınların da hamısı cərimələnib. Bax bu gördüyünüz maşınların bax belə hamısı cərimələnib. Hamısı. Bax cərimələnib. Znakda gizlənilibdir. Adiyyəti orqanlardan xahiş edirik. Bu neqativ hallara yol verən kimlərsə bu barədə ciddi tədbir görülsün.